90 sayılı Ağdaş Seçki Dairəsi üzrə Milli Məclisə təkrar seçkilərə qanunvericiliyə uyğun olaraq səhər saat 8-də start verilib. İlk saatlardan səs vermədə seçicilərin yüksək fəallığı qeydə alınıb. Saat 10-adək 40203 seçicidən 4517-si öz səs vermə hüququndan istifadə edib. Bu 11,2% seçici fəallığı deməkdir. 90 sayılı Ağdaş seçki dairəsində bir yer uğrunda 7 deputatlığa namizəd mübarizə aparır. Parlament seçkilərini izləmək üçün 741 yerli müşahidəçi və Avropa Şurası Parlament Assambleyasının 4 müşahidəçisi akreditasiyadan keçib. Avropa Şurası Parlament Assambleyası Monitoring Komitəsinin həm məruzəçiləri Cesar Florin Preda, Stefan Şenak, Belçikalı senator, Avropa Şurası Parlament Assambleyası Komitəsinin sədri, Azərbaycanda İnsan Hakları üzrə məruzəçi Alin Desteksi və Avropa Şurası Parlament Assambleyası Katibliyinin əməkdaşı Bagdan Tarkatoriu səsvermənin gedişini izləyir. Səsvermənin azad, demokratik və şəffaf keçməsi üçün bütün seçki məntəqələrində lazım şərait yaradılıb. Zəruri texniki vasitələrlə, o cümlədən mürəkkəb balonları və ultrabənövşəyi lampalarla təchiz edilib. 40 seçki məntəqəsindən 10-unda web kamera quraşdırılıb. Bu da səsvermənin gedişini internet vasitəsilə onlayn izləmək imkanı yaradır. Son siyahıya əsasən dairə üzrə seçicilərin sayı 40203 nəfərdir. Onlardan 241-i ilk dəfə səs verəcək. 5 seçicinin yaşının isə 100-dən yuxarı olduğu bildirilir.